Hazırda ölkədə qəbul olunmuş strategiyaya uyğun olaraq yalnız 18 yaş üzəri vətəndaşlara vaksin vurulması tövsiyə edilir. Ölkə TV reporta istinadən xəbər verir ki, bunu Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İnfeksiyon Xəstəlikləri üzrə işçi qrupunun həkim infeksionisti Nəzri Mustafayeva deyib. Həkim bildirib ki, hazırda mütəxəssislər uşaqlara vaksinin vurulması üçün müzakirə aparır. Müsbət qərar olarsa, bu barədə ictimaiyyətə açıqlama veriləcək, deyə o əlavə edib. Bugün axşam saatlarına İmişli rayonunda yerləşən bazarda yanğın hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, bazarda baş verən yanğın Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələrinin çevik müdaxiləsi nəticəsində məhdudlaşdırılaraq saat 20:30-da söndürülüb.